Hər bir millətin gələcəyi onun təhsilindən asılıdır. Bu gələcəyin parlaq və hamar olması üçün isə tədris şəraitinin yaxşı olması çox vacibdir. Bu yöndə dövlət bir çox addımlar atır və layihələrin icrasında heç bir gecikmə yoxdur. Ucqar kəndlərdə modul tipli məktəblər quraşdırılandan artıq müəllim və şagirdlər uzaq məsafə qət edib digər kəndlərə getmirlər. Bu da özlüyündə tədrisin keyfiyyətinə müsbət təsir edir. Təmirə ehtiyacı olan məktəb binalarının yenidən inşa olunması ilə təhsilə yeni nəfəs verilir. Adil Qasımov adına Tovuz şəhər və Yusif Sadıqov adına Bozalqanlı kənd orta məktəbləri də bu qəbildəndir. Şəraitsiz, tədris üçün əlverişsiz olan məktəblər artıq yeni görkəm alır, maddi texniki baza daha da gücləndirilir. Məktəb binası 1024 yerli idi, şagirdlərimiz yerləşmirdi. Ona görə iki növbədə dərs keçirdik və laboratoriyalarda avadanlıqlar köhnəlmişdi, ondan istifadə etmək çətin idi. Son tamamlama işləri gedir. Yeni məktəb binası 1200 yerlik nəzərdə tutulmuşdur, 6 korpusdan ibarət. Son illər təhsilə göstərilən dövlət qayğısı nəticəsində məktəblər təmir edilir, yararsız vəziyyətdə olanları isə sökülərək yerində möhtəşəm məktəb binaları inşa edilir. Təkcə bir faktı qeyd etmək olar ki, hər il tədris mövsümünün başlandığı ərəfələrdə Prezident bir neçə məktəb açılışında iştirak edib. Xüsusilə pandemiya dövründə belə dövlət təhsilinin inkişafı məktəblərin maddi texniki bazasının gücləndirilməsi istiqamətində hər şeyi edir. Ən uzqar kəndlərdə belə nəzərdə tutulan layihələr dayandırılmır. Dağ kəndlərində yeni modul tipli məktəblər quraşdırılandan artıq şagirdlər təhsil almaq üçün başqa kəndlərə getmir. Bu da tədrisin keyfiyyətinə müsbət təsir göstərən amildir. Məktəb binalarının, universitet korpuslarının açılması təhsilimizə göstərilən qayğının nümunələrindən biridir. Təhsilimiz öz yerində dayanmır, daim inkişaf eləyir. Ölkəmizdə də təhsilimizdə daha yaxşı necə etmək onları biz əyani şəkildə görürük. Bugün məktəblərimizin maddi texniki bazası və informasiya texnologiyaları ilə təmin olunması var. İki gün öncə Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Uşaq İncəsənət Məktəbinin əsaslı təmirdən sonra açılışında iştirak ediblər. İncəsənət Məktəbində ən müasir tədris imkanları yaradılıb. Elə həmin gün İqtisad Universitetinin yeni korpusunun açılışında iştirak edib, yaradılan şəraitlə yerində tanış olan Prezident və birinci xanım bildirib ki, yeni korpus müasir standartlara cavab verir. Ötən gün isə AD Universitetinin iki yeni korpusunun açılışında iştirak edən ölkə rəhbərliyi yaradılan şəraitlə tanış olublar. Qeyd olunub ki, yeni korpuslarda təlim tədrisin ən müasir səviyyədə aparılması üçün bütün imkanlar yaradılıb. Bütün bunlar təhsilin bütün pillələrində, inkişaf istiqamətində görülən işlərin bariz göstəricisidir. Son illər ölkəmizdə yüzlərlə məktəb, universitet təmir olunub, tələbələrimizin istifadəsinə verilib və son iki gündə həm İqtisad Universitetində, həm AD Universitetində yeni korpusların açılması bu fikri bir daha təsdiq edir. Onu göstərir ki, təhsilin inkişafı, təhsil sahəsinə diqqət və qayğı dövlət siyasətinin prioritet istiqamətlərindən biridir. Təhsili yüksək səviyyədə olan dövlət bütün sahələrdə irəliləyişə nail olur. Ölkəmizdə də bu sahədə atılan addımlar bunu hədəfləyir. Elvin Dəmirli, Anar Sərvaz, ATV Xəbər.